Salam dəyərli izləyicilərimiz, xoş gəldiniz hər birinizə. Bu gün mən sizlərə məhz hazırkə səhəsində Yeni Bakı yaşayış kompleksinin arxasında 2 mərtəbəli 3 sotopəsasına inşa edilmiş həyət evimizi mən sizi tanış edirəm. Evimizin xarici görkəmidir, möhkəm tikili bir şahs evidir. Mərtəbə arası monolit betonla təchiz olunubdur, 5 daş kürsü üzərində inşa edilibdir. Ətrafda tam yaşlı insanların evləridir. Evimizin xarici görkəmi, gördüyünüz kimi, dəyərli izləyicilərimiz, səyahətə rahatlıqla 3, 4 avtomobil rahat şəkildə daxil olur. Bu hissəmizin giriş qapısıdır. Avtomobil daxil olması üçün jarlız qapı döymə sistemi dir. Evimizin sol tərəfində, sağ tərəfində gördüyünüz kimi, yaşıllaşdırmaq üçün torpaq sərisi hazırlanmışdır ışıqlandırmaq üçün gördüyünüz kimi dəyərlilə izləyicilərimiz 4 bir tərəfdə işıqlandırmaq üçün lampalar quraşdırılıbdır. Evimizin sağ tərəfindən artıqla keçmə olur. Evimizin üst fasadı ağlay daşla üzlənmədir. Buradan da evimizin xarici görünüşünü mən bir daha sizə təqdim edim. Evimiz qupcalıdır, 5 otaqdan ibarətdir. Buradan da mən sizə evimizin həyətan sahəsini bir daha çəkib təqdim edim gördüyünüz kimi geniş, həyətli bir iki mərtəbəli həyət evidir. Tamət daşlar döşəmədir, mərkəzi kanalizasiya sistemi nə qədər mövcuddur. Bu hissə sizizə məyə giriş olan hissədə dekorativ sətlə yerləşir, onun da nəzəfəsi çatdırıb. Gördüyünüz kimi evimizin giriş zəmin olan hissəsidir. Rahatlıqla şəkildə hərəkət etmək mümkündür. Obussadan isə otaqların arasına keçid üçün yer qoyulub, keçid üçün gördüyünüz kimi mil arası da 35-40 santimetrlə bir atılıbdır. Çox möhkəm tikili bir evdir, şəxsi tikilidir. Ondan əzərcə bir daha çatdırım. Piləkanlar ağlaydaşlıq, üzlənmədi, balansqlarına qədər qoyulub və tam təmirli klassik üslubda təmir olunubdur. Buradan da bir daha mən sizə evimizin həyətanı sayısını təqdim edim. İndi evimizin içərisinə dəyərli izləyicilərimiz sizi yaxından tanış edim. 1-ci mərtəbədə yerləşir bizim mətbəximiz, qonaq otağımız, yataq otağımız və üç yataqlı otağımız isə 2-ci mərtəbədə. Bura isə pilləkənlərlə 2-ci mərtəbəyə qalxmaq üçün pilləkəndir. Evimizin sağ tərəfində geniş belə bir Mətbəximiz yerləşir. Mətbəximizə yetərdinizə genişdir. Döşəməsi laminat döşəmədir. Pəncərlə gördüyünüz kimi şəbəkə pəncərədir. Pəncərəsinə şərqə baxır. Bütün kommunikasiya xətləri hamısı çəkilibdir. Qapılar vəqalı, ağ-bəyaz qapılardır. İmməni yaşayış sahəsi. 240 kvadratdır. Bura isə evimizin geniş belə bir klassik üslubda təmin olunmuş qonaq otağımızdır. Tavanına qədər gördüyünüz kimi dəyəli əzələrimiz fiqurlu yığılmadır. Kombi xətlərinə qədər çəkilibdir. 40 kvadratın yaxın geniş belə bir qonaq otağımızdır. Burası evimizin birinci mərtəbənin yataq otağıdır. Divar kağızlarına qədər bahalı divar kağızlarıdır. Təmir keyfiyyətinə söz ola bilməz, keyfiyyətli materiallardan istifadə olunubdur. Bura isə evimizin hamam otağı, sanitar boşluğudur. Asma tavanla yığılmadır, gördüyünüz kimi dəyəli səslər. Burası evimizin dəhliz olan hissəsidir. İndi isə ikinci mərtəbəsinə məhsuz yaxından tanıtdıq. 4 bir tərəf qoşa hörğüdür. Mərtəbə arası monolit betondur. Evdə tamamlanma işləri qap gördüyünüz kimi pürəkənlər və liansklar yığılacaq. Maksimum 3 günə təhvil veriləcək. Bura sevimizinin ikinci mərtəbəsidir, ikinci mərtəbədə 3 otaqdan sanitar qovşağına ibarətdir birinci. İkinci mərtəbənin birinci Geniş belə bir yataq otağı. Hər bir otaqlar aralıqda xüsusi zövqlə təmir olunubdur. Prosaya evimizin ən böyük yataq otaqlarından biridir. Gördüyünüz kimi burda da klassik üslubda təmir olunubdur. tamdır. Yeni çıxıbdır, yeni çıxıb satışımdır nəzərinizə çatdırıram. Və sonuncu yataq otağımız. 2-ci mərtəbənin sanitar qovşağı, hamam otağı. 2-ci mərtəbədən isə eyvana çıxışımız. Əziz izləyicilərimiz, evimizin qiyməti 145.000 manatla satışa çıxarılıb, real müştərilərimizə endirim olunacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.